Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xəbər verdiyimiz kimi müğənni Pünhan Piriyevə ağır itki üz verib. Milli Az, Day Az'a istinadən xəbər verir ki, sənətçinin atası Rəhman Piriyev dünyasını dəyişib. O, uzun müddətdir ki, xəstəlikdən əziyyət çəkirdi. İfaçının atası bugün Hacqabul rayonunda torpağa tapşırılıb. Müğənninin atasının dəfn mərasimindən çəkilən təsirli görüntüləri təqdim edirik. Allah rəhmət eləsin.